sechs, sechs. Ist es richtig?
Max? Ne de edek yok ulan. Çekeyim şu bedeli. Hayır, çekeyim. Sağ ol, sağ ol. Yazık ya, kutumuz ne veriyor çok güzel yazık kası. Kısa emek et. Evet, var mı? Ay manadis, vah! İşler geldi bile mi? Hoppa! Görünen bir şeymiş hem size. Tort diye, tort. Sizin de aileyiz.
On dit, hein? Elle va qu'est-ce que ça te dit? Ça fait sens. Par contre, pas de clés à chaque fois. Kanalımıza dəstək olmaq istəyirsinizsə, onlayn mağazamızdan xüsusi bıçaq və ya taxta qablarımızı əldə edə bilərsiniz. Mağazanın linki videonun altındakı təsvirdə var. Super!